deydəsi bağlı, bağrı dağlı. Sirlərlə dolu Fərqanə Qasımova onun sirrində açdı sandığı, tökdü pambığı. Sən bildin mənim həyatımı sən məhv elədin. Atası Alim Qasımov onu niyə döyüb? Sən bilirsən mənə nə stres yaşatdın. Məhşur xanəndənin qızı nəyin peşmançılığını çəkir? Elə bir xoşbəxt qadın görürəm ki, güzgüdə. Bəlkə də mən qıraqdan bədbəxt kimi görsənə bilərəm. Onun ailəsini dağıdan şəxs kimdir? İnsana pislik edən kim olur? Onun yaxınları. Bu 21 ildə çox böyük qəhrəmanlıqlar eləmişəm. Bütün bunların hamısı onun sirrində.